xalqa ləyaqətlə xidmət etməlisiniz. Xalqa xidmət etmək hər bir dövlət məmurunun borcudur. Və mən dəfələrlə demişəm ki, mən prezident kimi öz vəzifəmi bunda görürəm. Xalqa xidmət etmək. Bir daha vətəndaşlara müraciət etmək istəyirəm. Əgər görsəniz ki, rəhbərlik edən şəxslər əyri yola gedirlər, mütləq məlumat verin. Mütləq xəbər göndərin. Və biz əlbəttə ki, bütün siqnalları yoxlayıb düzgün qərar qəbul edəcəyik. Yerli icra orqanları bu məsələyə necə münasibət göstərir? Əgər gözlərini yumurlar, yaxud da ki, özləri bu çirkin işlərə qarışırlarsa, əlbəttə ki, layiqli cəzasını da alacaqlar və